Salam əziz izləyicilər. Vaşinqtonun Amerikan Səsinin televiziya studiyasından Silikon Vadisi proqramını izləyirsiniz. London səkilərində enerji toplanması nöqtələri quraşdırılıb. Blockchain vasitəsilə ixal edilən mükəmməl qəhvə. Dünyanın ən ekoloji təmiz binası. Londonun müxtəlif hissələrində elektrik avtomobillər üçün enerji toplama nöqtələri yerləşdirilib. Səkilərdə yerləşdirilən bu cihazlar həm də avtomobillərin şəbəkəyə qoşulmasını təmin edir. Elektrik avtomobillərin enerji yığması London küçələrində daha asan oldu. Armadillo adlanan bu qurğu sizin batareyanı yükləməkdən daha çox iş görür. O, həm də elektrik maşını və smart şəhər xüsusiyyətləri bir araya gətirir. Biz enerjinin avtomobilin ən fundamental hissəsi olduğu qənaətindəyik. Lakin data indi yeni yanacaqdır. Gələcəkdə bizim modelləri irəli aparan data olacaq. İndi bu tam aydın görünməyə bilər. Amma 5 ildən sonra bizə bu funksiyası olan maşınlar lazım olacaq. Gələcəkdə yüksək sürətli internet bağlantısı nəqliyyatın hərəkətinə və ətrafdakı sensorlara bağlanacaq. Təbii ki, bununla bərabər avtomobillərdə həmin məlumatın toplanması və saxlanması təmin edən qurğular olmalıdır. Avtomobillər birbaşa küçələrə bağlanacaq. Bu məlumat enerji toplanan zaman ötürülür və bəzi hallarda müxtəlif tətbiqlər vasitəsilə istifadəçiyə uyğun olaraq xüsusiyyətləri dəyişə bilər. Biz düşünürük ki, gələcək avtomobillərlə şəbəkənin bir araya gəldiyi yerdədir. London cənubunda yerləşən bu sınaq sahəsində enerji toplanılması cihazları dirəklərdə yerləşdirilir. Hər şey yenidən istifadə edilən materiallardan hazırlanıb. Şirkət düşünür ki, bu cür infrastruktura Londonun hər küçəsində ehtiyac var. Hökumət artıq Birləşmiş Krallıqda 2040-cı ilə qədər alınan bütün avtomobillərin elektriklə çalışan olmasını qərar verib. Növbəti 21 il ərzində biz indi olduğumuz yerdən 160 min elektrikli avtomobildən 30 milyon avtomobilə qədər uzun yol keçməliyik. Əslində, bu çox uzun müddət deyil və bizim müşahidə etdiyimiz elektrikli avtomobillər inqilabıdır. Connected Curb şirkəti deyir ki, onlar Londonun digər şirkətlərlə danışır və şəhərin hər yerində bu texnologiyanın yayılacağını ümid edir. Blockchain haqda kriptovalyutlar sayəsində daha çox eşitməyə başladıq. Məlumatın təhlükəsi təmin edən bu texnologiya indi də qəhvə fermerləri və yoxsul icmalara yardım etmək üçün istifadə edilir. İvon Herrera Qvatemalanın paytaxtından 40 km uzaqda Santa Rosa de Lima təpəliklərində qəhvə yetişdirir. O, öz məhsulundan çox razıdır. Biz gözəl qəhvə toplayacaq. Biz bunun üçün çalışırdıq və bu il 2 il çəkdiyimiz əziyyətin nəticəsini görürük. Dünyadakı bir çox qəhvə fermeri kimi Herrera məhsulunu beynəlxalq qəhvə futures bazarında satırdı. Futures bazarında alıcılar onlara daha sonraki tarixdə çatdırılacaq qəhvəni öncədən müəyyən edilmiş qiymətdə almağa razılaşır. Bu qiymətləri azaldır və valyuta məzənələrinin dalğalanmasının yaratdığı risklər açıq edir. Lakin indi Herrera məhsulunun yüksək qiymətə Birləşmiş Ştatlarda müstəqil qəhvə emalçısına satır. Bu sistem Paul Tapper və onun qardaşı Scott-un ideyasıdır. Scott Seattle-da inkişaf etməkdə olan ölkələrdə ekoloji davamlılıq problemini həll etmək üçün uğurlu blockchain texnologiyası biznesini təsis edib. Qəhvə və ya başqa məhsulları sevən insanlar bazarda standartların və sertifikatlaşdırmanın genişləndiyini müşahidə edir və bu istehlakçılara çaşdıra bilər. Blockchain isə maliyyə və sosial baxımdan nələrin baş verdiyini yoxlamaq yolu kimi xidmət göstərir. Blockchain bütün tərəflərin, yəni qəhvə istehsalçısının, idxalçının və emalçının transaksiyaları şəffaf şəkildə qeyd edib, idarə edib və təsdiqləməsi üçün onlayn hesabat kitabçası hazırlayır. Tapper qardaşlarının On The Origins adlı şirkəti inanır ki, kifayət qədər müştəri az sayda keyfiyyətli emal olmuş qəhvənin hardan gəldiyini bilmək istəyəcək ki, qəhvənin istehsalçısına standart qəhvəyə görə yüksək qiymət ödəyə bilsin. Qiymətlərin yüksək olacağına dair zəmanətin olması Ivon Herrera kimi fermerlərə təkcə torpağına sərmayə qoyub onu müdafiə etmək deyil, həm də işçilərinə daha yaxşı maaş vermək imkan yaradacaq. Bu isə ətrafdakı icmada yaşayış standartlarının artmasına gətirib çıxaracaq. Seattle şəhərində yerləşən bu bina elektrik və su ilə özünü təmin edir. Digər binalar müqayisə ətraf mühitə az zərər verdiyinə görə ona dünyanın ən yaşlı binası deyilir. Böyük damlı və 6 mərtəbəli bina qeyri-adi görünüşə malikdir. Bu bina şəhərdəki kommersial binalardan fərqli olaraq
82% daha az enerji sərf edir. Bura həm də ən xoşagəlim iş yerlərindəndir. Bullet mərkəzi yalnız rahat ofis binası kimi inşa edilməyib. Burada məqsəd canlı laboratoriya yaratmaq olub. Yəni, bu, dünyada ilk ətraf mühit innovasiyalarının təşviqi mahiyyəti daşıyır. Biz sübut etməyə çalışırıq ki, standart ofis binalarından fərqli olaraq ciddi şəkildə ətraf mühitdən istifadəni azaldırıq. 1970-ci ildə ilk yer kürəsi gününün koordinatoru, ətraf mühit müdafiəçisi Dennis Haines bu ideyanın arxasında durur. Binalar elektrikin 1/4 hissəsini istehlak edir. Bu isə istixana qazlarının emissiyasının böyük hissəsini təşkil edir. Planeti yandırmaq istəmiriksə, binaların inşasında ciddi dəyişikliklər etməliyik. Ağır taxta şalban, beton və poladdan inşa edilən bu binanın enerji qaynağı 575 günəş paneldir. Kondisionerlər yerinə binada ventilatorlardan istifadə edilir. İçəri və eşikdəki temperaturda fərq yarandıqda pəncərələr avtomatik şəkildə açılır. İsti su boruları isə istiliyi təmin edir. Buna Seattle-ın daimi yağışlarda yardım edir. İçməyə su, qəhvə, tualet, hər şey dama axan yağış suyundan alınır. Yavaş yuyulma kompost tualetlərin su deyil, köpüklərdən istifadə etməsi gənc mütəxəssisləri heyran edə bilər. Ziyarətçiləri şüşə pləkənlərdə valeh edir. Super qənaətli binalar spesifik yerlər üçün dizayn edilməlidir. Bu bina Seattle üçün hazırlanıb. Bəlkə Moskvada və Rio de Janeiro-da işləməz, lakin Seattle üçün mükəmməldir. Son illər minlərlə peşəkar dünyanın hər bir yerindən bu innovativ binanın ziyarətinə gəlir. Bu həftə Silikon Vadisi proqramında sizə çatdıracaqlarımız bu qədər. Sağ olun, növbəti görüşlərə dək.